İbn Seymin rahimehullah daima bu ayəni eşitməyi sevərdi və daim bu ayəyə qulaq asardı. Allah təbarakə və təala buyurur ki: "Va'lamu ennakum mulaqu." Bilin ki, siz onunla qarşılaşacaqsınız. İbn Seymin rahimehullah bu ayəni daima eşidərdi və eşitməyi sevərdi və deyərdi ki: "Vallahi əgər qəlbimiz təmiz olsaydı, yəni qəlbimizdə problem olmasaydı, bu ayə bizə bəs edərdi." Yəni insanın düzəlməsi üçün, insanın həyatı üçün, yəni qəlbimizdə problem olmasaydı, diri olsaydı qəlbimiz, bu ayə nəfsimizə girərdi və biz düzələrdik. İxlasla.com saytı tərəfindən təqdim olundu.